Fevral ayının 24-dündən etibarən hava şəraitinin pisləşməsi ilə əlaqədar yıxılaraq travma alan 64 nəfər təcili yardıma müraciət edib. Bu haqda Bakı şəhər təcili və təxirəsalınmaz tibbi yardım stansiyasından məlumat verilib. Müxtəlif bədən xəsarətləri alan vətəndaşların 5-inə yerində yardım göstərilib, digərləri isə xəstəxanaya çatdırılıblar. Qeyd edək ki, travma alan 64 nəfərdən 35-i kişi, 29-u isə qadındır.